Əziz Orucovun işi üzrə növbəti məhkəmə iclası idi. Bu gün deməli məhkəmə araşdırması üzrə istintaqın tamamlanıb tamamlanması ilə bağlı məhkəmə tərəflərinin münasibətini öyrəndi. Biz tamamlanmasının tərəfdarı olmadıq, çünki bizim vəsadətlərimiz var idi. Vəsadətlərimiz ondan bağlı idi ki, iş üzrə əlavə şahidlərin cəlb olunmasına ehtiyac var. Çünki deməli 3 idarənin mütəxəssislərindən ibarət yoxlama aktı tərtib olunmuşdu və əslində ittihamın mahiyyəti ilə bağlı olan yeganə sənəd elə həmin aktdır və həmin akt əsasında da ekspert rəy vermişdi. 4 nəfər, 3 nəfər aktı imzalayan şəxslər idi, 1 nəfər də ekspert. Biz hesab elədik ki, həmin şəxslərin də məhkəmədə dindirilməsinə ehtiyac var, çünki o həm ekspert rəyində, həm də yoxlama aktında müəyyən məsələlər var ki, biz onunla razılaşmırıq, yəni onların mövqeyi ilə razılaşmırıq. Onların mövqeyi təbii ki, mövqeyinin, yəni irəli sürdükləri dəlillərin qanunverici əsası mövcud deyil. Ona görə hesab elədik ki, məhkəmədə gəlib dindirilsinlər, biz suallarımızı verək, bu məsələləri aydınlaşdıraq. Yəni bunu vacib hesab elədik, ona görə ki, ittihamın mahiyyəti ilə bilavasitə bağlı olan məsələlərdir. Sonra başqa bir vəsadətimiz oldu ki, deməli, Anar Orucovun dindirilməsi ilə bağlı, çünki Anar Orucovun da adı keçirilir və əslində Qafqaz Media və Təhqiqatlar, Qafqaz Media Təhqiqatlar Mərkəzinin rəhbəri Anar Orucovdur, amma sənədlərdə Anar Orucova yanaşı Əziz Orucovun da adı keçirilir. Bu da həmin təşkilatın rəhbəri olub, amma halbuki bunu təsdiq edən heç bir sənəd sübut mövcud deyil. Bu və digər məsələlərlə bağlı onun da dindirilməsinin təmin olunmasını biz vacib hesab edirdik. Bir də ki, başqa bir vəsadətimiz var idi ki, deməli, Cinayət Məcəlləsinin 192-ci maddəsinə şərh verilməsi ilə bağlı Konstitusiya Məhkəməsinə müraciət olunması barədə 3 vəsadət idi. Bu 3 vəsadətin heç biri məhkəmə tərəfindən təmin olunmadı. Bu növbəti məhkəmə iclası 5 dekabrda davam etdiriləcək. Əziz Orucovun özü də bütün proseslərdə iştirak edir, bəli. O qəfəsdə deyil, artıq bizim vəsadətimiz təmin olunub ki, o qəfəsdə yox, bizim yanımızda oturulsun və məhkəmə bunu təmin edib, o da bizim yanımızda oturur. Bəli, bütün proseslərdə iştirak edir. Bəs onun özünün vəsadətlərə olanlara münasibətiniz olur? O da təbii ki, müdafiə tərəfinin vəsadəti bütövlükdə. Yəni biz təbii ki, o bizim vəsadətlərimizi hər zaman müdafiə edir. Çünki vəsadətlər verilməzdən qabaq biz onunla məsləhətləşirik. Onun məsləhətləşirik onunla, onun da mövqeyini öyrənirik. Təbii ki, müdafiə tərəfinin vahid razılaşdırılmış vəsadətləridir, təqdim olunan vəsadətlər.